Salam, Əziz Azərleydi saytının izləyiciləri, bu günlərim sizinlə Bakı paxlavasının hazırlanma qaydasını öyrənəcəyik. Bunun üçün bizə lazım olan ərzaqlar: 250 qram margarin yağı, 2 yemək qaşığı xama, 25 qram yaş durur, 1 çimdik duz, 4 ədəd yumurta, ağlı və sarılı, yarım stəkan su, yarım stəkan süt və 1 kiloqram 200 qram qədərində ələkdən keçirilmiş un olmalıdır. Başlayırıq xəmirimizi yoğurmağa. Ələkdən keçirdiyimiz unu yoğuracağımız qaba əlavə edirik. Unumuzu əlimizlə kənarlarını açırıq. Duzumuzu əlavə edirik. Daha sonra yaş mayamızı istəyənlər quru droždan da istifadə edə bilərlər. Daha sonra yumurtalarımız, 2 yemək qaşığı xamamız çox da yağlı olmaya bilər. Və öncədən ev şəraitində isitdiyimiz yağımızı əlavə edirik. Qeyd üçün bildirim ki, bütün ərzaqlar öncədən ev şəraitində isidilsə daha yaxşı olur. Və yarım stəkan adi suyumuzu və yarım stəkan qaynadılmış südümüzü əlavə edirik. Qeyd üçün bildirim ki, əgər gərək olarsa, daha biraz da un əlavə edə bilərsiniz. Xəmirimizi yoğururuq. Budur, xəmirimiz hazırdır. Xəmirimizi üstünə örtüb, kənarda 10-15 dəqiqə özünə gələnə qədər gözləyirik. Budur, xəmirimiz hazırdır. Xəmirimizi götürüb kündələrə bölürük. Qeyd üçün bildirim ki, xəmirimizi 8 dənə kündəyə bölürük və kənara 2 ədəd 400 qram qədərində kündə ayırıb qoyuruq paxlavamızın alt və üstü üçün. İndiki kündələrimiz isə paxlavamızın orta layları üçün gərəklidir. Budur, 8 kündəmiz hazırdır və kənara ayırıb qoyduğumuz 2 ədəd 400 qram qədərində olan kündələrimiz də hazırdır. Bu 400 qram qədərində olan kündələr paxlavamızın alt və üst hissəsi üçün gərəkli olacaq. Bu paxlavamızın alt hissəsi üçündür. Açırıq. Bişirəcəyimiz qaba, listə öncədən isitdiyimiz kərə yağını əlavə edirik və paralel şəkildə listimizə yayırıq. Ətrafları da yaddan çıxartmamaq şərti ilə. Və paxlavamızın altını, hansı ki 400 qram qədərində olan altlığı listimizə yayıb və bərabər şəkildə paxlavamızın hər bir bucağına düzgünlüklə çəkirik. Yapışdırırıq. Və paxlavamızın alt hissəsinə kərə yağını təzədən əlavə edirik. Yağlayırıq və içlik əlavə edirik. İçliyin hazırlanma qaydasını Azərleydi saytından daha ətraflı öyrənə bilərsiniz. Yayırıq və birinci 8 ədəd paxlavamızın orta laylarını yaymağa başlayırıq.
Bu nazik yaydığımız paxlavamızın orta hissəsi üçün olan layı, birinci layı paxlavamızın üzərinə səririk. Və eyni qayda olaraq bərabər şəkildə paxlavamızın üzərinə çəkirik. Qeyd üçün bildirim ki, digər 7 dənəni də eyni şəkildə öncəliklə yayıb, yağlayıb, daha sonra isə üzərinə içli əlavə edirik. Budur. Üzərinə içli səpirik. Əziz xanımlar, bu isə 8-ci balaca nazik kündəmizdir. Bunu da əlavə edirik. Eyni şəkildə qıraqlarını düzəldirik. Kənarlarında xəmir artıq qalarsa kəsirik. Daha səliqəli görsənsin deyə. Və qeyd üçün bildirim ki, 8-ci kündəyə üzərinə ancaq nazik yağ çəkilir. İçlik vurulmur. Yağ da az şəkildə. Bu isə 400 qram qədərində kənara qoyduğumuz paxlavamızın üst qatıdır. Bunu da açırıq. Kənarlarını da yaxşı paxlavamızın üzərinə əlavə edirik. Eyni qayda olaraq kənarlarını yaxşıca düzəldirik. Artıq qalan xəmirləri kəsib götürsəz paxlavanız daha səliqəli görsənəcək. İstəsəz xəmirin altına da qatlaya bilərsiniz. Sonra isə paxlavamızın kənarlarını düzəldirik ki, paxlavamızı çıxardanda daha asan və rahat çıxardaq. Başlayırıq paxlavamızı kəsməyə. Kəsim qaydasını belə kağız vasitəsilə də edə bilərsiniz. İstəyənlər bildiyi kimi də edə bilərlər. Gözlərə də edə bilərsiniz. Qeyd üçün bildirim ki, Bakı paxlavasının özəlliyi onun daha nazik olmağındadır. Əgər kəsməkdə çətinlik çəkirsinizsə, öncədən paxlavanın üzərinə nazik xətlər çəkərək də paxlavanı daha dəqiq kəsə bilərsiniz. Paxlavamızı kəsirik. Paxlavamızın üzərinə 2 ədəd yumurtanın sarısını əlimizlə yaxşıca çəkirik. Daha sonra isə paxlavamızın üzərinin bəzədilməsinə gəlirik. Paxlavamızın üzərini qoz, fındıq və yaxud da badamla bəzəyə bilərsiniz. Bu sizin istəyinizdən asılıdır. Budur, paxlavamızın üzərini bəzədirik. Paxlavamızı 200 dərəcədə 20-25 dəqiqə bişməyə qoyuruq. Paxlavamız hazırdır. Paxlavamız bişən kimi, sobadan çıxaran kimi üzərinə isti şərbəti əlavə edirik. Şərbətin hazırlanma qaydasını isə Azaledi saytından öyrənə bilərsiniz. Budur, paxlavalarımız hazırdır. Nuş olsun. Bizi YouTube kanalından izləməyi unutmayın. Sağ olun.